Koronavirus həm də Ümumdünya Səhiyyə Təşkilatının nüfuzuna böyük zərbə vurdu. Quruma inam xeyli azalıb. ABŞ Prezidenti Donald Trump təşkilatın rəhbəri Tedros Ghebreyesus'u tənqid edib. Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri ölümlə hədələndiyini söyləyib. Stat, insan olan hər kəs səhv edir. Ümumdünya Səhiyyə Təşkilatının da səhvi olub. Biz mələk deyilik. Hər gün təhdid mesajları alıram. Məni öldürməklə hədələyirlər. Açıq heç vecmə deyil. Statın sonu. Ümumdünya Səhiyyə Təşkilatının 8-ci direktoru 2017-ci ildən bu vəzifədədir. Bir çox mükafatlar alsa da, adətən haqqında mənfi rəy eşidilir. Ghebreyesus'un korrupsiyada ittiham olunması da dünya mətbuatında yer alır.